Keçən həftə qeyd elədik ki, Allah insana nəzər yetirərkən onda görmək istədiyi ən mühüm hal, vəziyyət, razılıq vəziyyətidir. Bu çətinliklə dolu dünyanın dərd-qəminə razı olmaq, bütün vücudu ilə insanın bu problemlərə, çətinliklərə, sıxıntılara razı olması insanın ən gözəl, ən mühüm xüsusiyyətlərindən biridir. Razı olmaq problemlərə təslim olmaq deyil. Razı olmaq problemin həllinə çalışmamaq deyil. İnsan razı olaraq problemlərin həll edilməsi istiqamətində addım atır. Mən bir məsələyə işarə elədim, amma suallar verilir deyə bugün yenə də o mövzuya qayıtmaq istəyirəm. Razılıq mövzusunun daxilində bu mövzuya da yenə də qayıtmaq istəyirəm. Sual verilir ki, keçən dəfə mən buna işarə elədim, amma deyəsən qanı eləməyib. Sual verilir ki, əgər biz bir şeydən razıyıqsa, niyə dua eləməliyik o zaman? Biz bir haldan razıyıqsa, niyə nə isə istəməliyik? Əgər razıyıqsa, niyə istəməliyik ki, vəziyyətimiz dəyişsin? Elə hər şey qalsın öz yerində, razılığın mənası bu deyilmi? Əgər mən xəstəliyə razıyamsa, niyə dua eləməliyəm ki, Allah mənə şəfa versin? Mən yoxsulluğa razıyamsa, niyə dua eləməliyəm Allah mənə ruzu versin? Çox dərin mövzulara daxil olmaq istəmirəm. Elə üzdən cavab versək yaxşıdır. Cavab belədir ki, əvvəla biz bilməliyik ki, başımıza gələn bütün işlər Allahın istəyidir. Ola bilər ki, günahlarımıza görə hansısa bəlalarla qarşılaşırıq, amma hər halda həyatımızı idarə eləyən Allahdır. Hər bir şey Allahın iradəsi iləndir. Deyirik ki, ilahi, sən belə istəmirsən, mənim başıma bu iş gəlsin, mən etiraz eləmirəm, mən razıyam. Amma özün də buyurmusan ki, dua edin, mən istəyimi dəyişim sizə qarşı, iradəmi dəyişim. Dua Allahın iradəsini dəyişir. İndiki vəziyyətimdən razıyam, yaxşıdır, amma daha yaxşı olsun. Qorxuram ki, dözməyəm. Razıyam, amma qorxuram bu yükü çəkə bilməyəm. Özün demirsən ki, gəlsəz mənim qapıma, mən dəyişərəm. Mən razıyam, amma dəyişə bilərsən mənim üçün bu vəziyyəti. Əgər dəyişdi, düzəldi, düzəldi. Əgər düzəlmədi, yenə də deyəsən ki, hər iki halda razıyam. Hər iki halda etirazım yoxdur. Əsas mən bunu başa düşürəm ki, bütün işlər sənin əlindədir. Bu mənə arxain eləyir. Əsas mən başa düşürəm ki, sən mənim xeyrimi, ziyanımı məndən yaxşı bilirsən. Bu mənə arxain eləyir. Mən razıyam. Amma bəzi problemlər var ki, məni sıxır, qorxuram ki, dözə bilməyəm. İndiki halımda razıyam. Əgər məsləhətdirsə, xahiş edirəm bu problemi həll elə. Bu duanın ədəbidir. Bu duanın qaydasıdır. Bunu səthi düşünən adamlar başa düşmür. Necə yəni, həm razı ol, həm dua elə. Dində belə məsələlər çoxdur. Dinin çətinliyi də bundadır ki, zahirən bir-birinə zid 2-3 xüsusiyyət bir insanda cəm olsun. Dinin gözəlliyi, çətinliyi bundadır. Deyirsən, həm qorx Allahdan, həm ümid elə Allaha. Bəziləri bunu başa düşmür, çoxu bacarmır. Çoxu mərhəmətlə qorxunu uzlaşdıra bilmir. Rəhimli Allahdan qorxmaq necə olur, onu bacarmır, onu dərk eləyə bilmir. Bəziləri deyir, mən ya gərək bu Allahdan qorxum, ya ona ümidli olum. Bu iki halın ikisi də məndə olsun, bu çətindir. Bunu bacarmır. Əl-Əl-Əs-Salam buyurur ki, dünya işi üçün çalışanda elə çalış, sanki 100 il yaşayacaqsan. Mənəvi məsələlər haqda düşünəndə sanki sabah öləcəksən. Bunu bacaran neçə nəfər adam var. Necə eləyim bunu? Ya mən ümidliyəm ki, yaşayacam, kefim köçdü, həvəslə çalışıram,
ya da ehtimal verirəm ki, sabah öləcəm, əlim ayağım hər şeydən soyuyur, ruhdan düşürəm, məyus oluram. Bunun ikisini də uzlaşdıran adamlar azdır. Bir arif adam var idi, mən onun həyatı barədə oxumuşdum. O, bəsirət sahibi idi. Öldüyü günü saatı demişdi qabaqcadan. Ki, filan saatda. Dedi, mənim bir gün ömrüm qalıb. Amma xəstə idi, həkimdə dərman yazmışdı. Həkimdə dərman yazmışdı. Ömrünə, ölümünə neçə saat qalmış, səhər vaxtı o dərmanı qəbul edir. Deyirlər, yaxşı, buradan deyirsiniz ki, mən dünyadan köçəcəm, buradan da bu dərmanı qəbul edirsiniz. Deyir ki, o başqa məsələdir, bu başqa, bu mənim vəzifəmdir. Bu mənim vəzifəmdir. Mənim qeybdən aldığım elmin mənim məsuliyyətimə, vəzifəmə heç bir aidiyyəti yoxdur. Bunu mən eləməliyəmsə, Allah məndən istəyib bunu, bu dərmanı qəbul edeyim. Allah rizası üçün bu işi görməliyəm. Bu mənim bəndəlik vəzifəmdir. İnanın ki, çox dərin məsələlərdir bunlar. Çox dərin mövzulardır bunlar. Zahirən bir-birinə zidd olan hallar var. Bu hallar bir insanda olmalıdır. Allah bizi belə görmək istəyir. Dinin çətinliyi də bundadır. Yoxsa asan olardı, hamımız dini öz xasiyyətimizə uyğunlaşdırardıq, necə ki uyğunlaşdırmışıq. Dini öz rəngimizə boyamışıq biz, biz dini xüsusiləşdirmişik, şəxsiləşdirmişik. Hamımızın öz xasiyyətimizə uyğun dinimiz var. Bu dindarlıq asandı, ona görə çoxumuz dindarıq. Amma Allah nəzdində olan dindarlıq, o ziddiyyətlərin bir insanda cəm olması. Allaha kamil bəndə olan insanın xasiyyətini tutmaq olmaz. Demək olmaz ki, bu belə xasiyyətli adamdır. O xasiyyət qəlbindən çıxıb, təbiət çərçivəsindən aşıb, o təslimdir. Ona görə də onda zahirən Allahın iradəsi dəyişdikcə, bunda zahirən bir-birinə zidd olan hallar müşahidə olunur. Çünki bunda özündən nəsə yoxdur. Hər şey Allahdandır. Dinin çətinliyi də bundadır. Razılıq və duanı uzlaşdırmaq. Bəziləri o qədər Allahdan razıdır ki, nemət içindədirlər. Dua yaddan çıxıb. Bəziləri isə çətinliyidədirlər, ancaq dua ilə məşğuldurlar. Çətinliyidə bəladadırlar. Bəla aradan getdi, Allah işini düzəltdi, yenə Allah yaddan çıxdı. Çoxu belədir. Din deyir, həm həyatı yaşa, həm də Allah yadında olsun. Ya cəmaat öz işindədir, Allah yadına düşmür. Həyatını yaşayır, Allah yadda deyil. Yaxud da Allah yadındadır, iş dalıca getmir. Belə ziddiyyətli vəziyyətdir. Dua ilə razılıq belədir. Ədəblə dua eləyəsən. İlahi, mən narazı deyiləm. Amma tutumum azdır, ola bilər əziyyət çəkim. Bu, narazılığın ifadəsi deyil. Həzrəti Əyyubun nə gözəl duası var Quranda. Ədəbin gözəl bir nümayişidir Quran-ı Kərimdə. Duanı necə edərlər Həzrəti Əyyubun dilindən Allah bizə bəyan eləyir. Bilirsiniz, mən başına gələn hadisələri sadalamaq istəmirəm. Deyirlər, hər şeyin Allah, deyirlər deyəndə ki, Quranda, hədislərdə qeyd olunur. Hər şeyini Allah əlindən aldı, hər şeyini. Axırda deyir, cəmaatın da bir qismi söz axtarıraq danışmağa, töhmət vurmağa, böhtan atmağa. Heç elə bil ki, qiyamət olmayacaq. Heç elə bil ki, insanlar danışdığına, sözlərinə cavab verməyəcəklər. Baxmırlar kimə nə deyirlər, nə ittiham edirlər. Həzrəti Əyyub əleyhissalam bizim üçün təsəllidir, bizim kimlər üçün. Ki, Həzrəti Musa bir dəfə gileyləndi ki, mən Kəlimullaham, mənə nə böhtanlar atırlar, nə sözlər danışırlar. Allah dedi ki, sən Kəlimullahsan, mən Allaham. Gündə nə qədər mənim qeybəti bilirlər. Düzdə Allahın qeybəti olmaz, çünki Allah hər yerdədir. Həzrət Əyyub üçün bu sözü dedilər ki, gör nə qədər günahkar adamdır ki, bu qədər başına bəla gəlib. Burada dedi ki, ilahi, söz yarası, dil yarası ürəyi sındı. Duasını Quran bizə öyrədir ki, necə dua eləyin. Dedi, inni məssəniyə zur və əntə ərhəmur rahimin.
Görün, nə ədəblə dua elədi. Dedi, İlahi, mənə çətinlik üz verib və sən rəhimlilərin rəhimlisisən. Və salam. Mənə çətinlik üz verib və sən rəhimlilərin rəhimlisisən. Yəni, özüm bax, öz ixtiyarıma qoyuram. Hər halda razıyam, amma görürsən vəziyyətimi. Bu, bir insanın ən kamil halıdır, kamil vəziyyətidir. Ona görə deyirlər, duadan qabaq şükr eləyin. Duanı şükürlə başlayın. Ədəb tələb eləyir. Birdən-birə başlayın, İlahi, mənim bu problemim var. Allah deyər, bu nə ədəbsiz bəndədir. Nə qədər şey vermişəm, yadına salmır. Ancaq istəyir. Əvvəl sadala ki, bax, mənə filan nemətləri vermişsən. Allahı tərif eləməklə duaya başla. Ən gözəl nümunələrindən biri sizə təklif eləyirəm. Evə gedəndə, vaxtınız olanda, sabah, bugün, başqa günlərdə Ərəfə duasını açın. Baxın, o duanı oxumaq çətindir. Mən, yəni, böyük bir duadır, onu hər adam oturub oxuya bilməz. Mən dəfələrlə sizə demişəm, hərdən duaları kitab kimi oxuyaq. Ev yoxdur, bizim o halımız yoxdur İmam Hüseyin ağa kimi saat yarım, iki saat Allahla münacat eləyək. Amma duanı hiss etsə kitab kimi oxuyaq, öyrənək. Görün, necə şükür qarışıq dua eləyir. Allah həmd eləyir, duasını deyir, təzdən həmd eləyir. Allahın tərifi ilə dua bir-birinə qarışıb. İstəklə Allahın tərifi. Bax, bu razılıqla duanın uzlaşdırılmasıdır.